Xalq artisti Flora Kərimova onlarda. Tək yox, yeni duet ortağı Rövşənlə birgə. Həmişə gənclərə dəstək olan xalq artisti yenə öz ənənəsinə sadiqdir. İndi oxuduğumuz dueti, hazırladığımız duet mənim solo mahnımaydı. Gözlərim sən gedən gündən ürəyim qırılarsan unudaram mən səni sənli sənsizdə. Həmişəki kimi bütün duetlərimi, bütün müğənnilərdən duetlərimin musiqi parçalarını və sözlərini mən bölürəm deyə və alınırdı. Flora xanım elə hey özündən giləylənsə də, duet ortağı isə tamam başqa fikirdədir. Səsinin tembri çox xoşuma gəlir. Bir də bilirsiniz, mən asla gələm, təəssüflər olsun. Rövşənin təqid eləmək xəsiyyəti var. Məni qızım öz başına qoysaq, bəlkə də 5 ilə bir mahnı alınmayan. Bundan böyük mənim üçün xoşbəxtlik yoxdur həqiqətən. Və bir şey qeyd eləmək istəyirəm. İnşallah bu duetlərdən sonra bəzilərinin acığına da Allah qoysa belə deyə. Fransız dilində də bir duetimiz olacaq Allah qoysa Flora xanım. Bilmədim, mən nə bilirdim. Dünyada, dünyam sən edin. Hara getdi oraya. Sensiz amindi başıma fırlanı bu dünya. Rövşən xalq artistini necə məcbur eləyibsə, illərdir ürəyindən keçirdiyi arzuları Flora xanım həyata keçirmək fikrinə düşdü. Bunun deməli bu dəmdoxları qəşəng olur. Ömrüm boyu istəyirdim ki, mən duetdə ya da solo mahnımda səhnə qurulsun da oynamaq səhnəsi. Ya rock and roll, ya indi bir nədənsə. Elə ürəyimdə qalırdı. Niyə? Çünki belə şişman idim deyə bir addım eləyirdim, ürəyim atılırdı. Rövşənin ideyası ürəyimcə oldu. Başlayacaq öyrənməyə ki, şu hərəkətli mahnıdır deyə bəlkə də şıdırqı getdik. Məni döyə-döyə məcbur eləmək lazımdır. Kərimovadan sərt ittiham. Sənətkar müğənnilərin ifalarına öz peşəkar münasibətini bildirdi. Siz mənə bir sözün demiş, bir müğənni göstərin görüm, hansı müğənni sözün deyil. Mən sözün deyən müğənnini tanımıram. Elə bir sənətkar yoxdur. Mahnıda mədəniyyət olmalıdır, ifada mədəniyyət olmalıdır. Mən heç vaxt heç bir tələbəmin qabağında, indi tələbə deyirəm, belə bir şərt qoymamışam ki, mən oxuyan kimi oxuyam. Hər ay dönür bir ilə, oğlan gəlir qız gilə, onu tuturlar dilə, deyirlər tezdir hələ. Mən Rövşənlə işləyirəm. Təbii ki, mədəniyyətə sahib olsun, onun səsində o mədəniyyət var. İfasında mədəniyyətə və mədəniyyətə sahib olan bir müğənnini heç bir, yəni onun dəbdən kənara bir çəkisi var. Mahnılarına ifa edənlərə ismarıcını da yolladı. Çox vaxt mən susuyurdum ki, niyə bütün mahnıların, hamının mahnılarını oxuyurlar, mənimkini oxumurlar. Sonra özüm-özümə də düzdür, onlar da deyirlər, insanlar da deyirlər. Cavab tapdım, mənim mahnılarım hamısı psixoloji mahnılardır. Yağışın əlində qaçır. Ancaq oxuyurlar, mahnaya təzə bir ömür verirlər. Çox ehtiyatlı olmalıdırlar ki, gözdən düşməsin. Gözəl oxuyanlar ola bilər, qızım. Ancaq sözün ağrısın. Yaşatmaq çox çətindir. Elə hey mədəniyyətdən danışıb narazılıq edən Flora xanım sonda Rövşəndən məsləhətini də əsirgəmədi. Mən bir gün sabah başımı qoyub gedəsəyim. Bu sözləri bəlkə də bir 5 il bundan qabaq deməzdim. Bugün deyirəm, deyirəm çünki kiməsə bu sənəti qoyub getmək lazım. Mən axır vaxtlar mahnıda olan, sənətdə olan, insanda olan, şəxsiyyətdə olan mədəniyyətdən çox tez-tez danışıram çünki bunları itirmək səviyyəsindəyik. Ancaq mən həmişə Rövşənə deyirəm, Rövşən, çətindir bu sənət. Bircə dənə ləyaqətini itirir. Birinci, bu skandal rubrikasına girmək heç vaxt. Kimdənsə münasibət
körləmək ya da onu körlədinsa dilə gətirmək. Bu yolu seçmə, sənin səsin sənə onsuz da kömək eləyəcək. Bir tələbənin ki müəllimi Flora Kərimovadısa, deməli, ortalığa çıxacaq işin nəticəsini gözləməyə dəyər. O ki qaldı Rövşənə. Onlar da ona uğurlar arzulayıb, səsinin daha yüksəklərdən gəlməsini diləyirlər.